Şirvanda hündürlükdən yıxılan kişi hadisə yerində ölüb. Rent az xəbər verir ki, hadisə səhər saatlarında Şirvan şəhərinin mərkəzində Energetik küçəsində yerləşən binada baş verib. Həmin binada yaşayan 1936-cı il təvəllüdlü Məmmədov Bəymurad Basamoğlu ikinci mərtəbədən yıxılıb. 86 yaşlı kişi aldığı xəsarətlərdən hadisə yerində ölüb. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Faktla bağlı Şirvan prokurorluğunda araşdırma aparılır.